Cemaat namazı Cemaat namazı müqəddəs şəriətin təhrik etdiyi, təkid olunmuş müstəhab əməllərdən sayılır. Rəsulullahdan sallallahu alayhi və alihi və sallam rivayet olunur ki, o həzrət belə buyurmuşdur: "Cemaat namazına gəlincə ümmətimin sıraları mələiklərin sıraları kimidir. Cemaatla qılınan bir rükət 24 rükətə bərabərdir. Hər biri Allah üçün 40 ilin ibadətindən daha sərimlidir. Bütün vacib namazlarda cemaat namazı müstəhəbdir və müstəhəblik gündəlik namazlarda təkidlənir. Xüsusən Süb, Məğrib və İşa namazlarında Buradan tavaf, günəş və ay tutulması namazlarından başqa digər ayət namazları istisna olunur. Bu namazların cemaatla qılınmasının şəriətə uyğun olması sübut olmayıb. Cemaat namazı cümə, qurban və fitr bayramı namazlarında vacibdir. Bu şərtlə ki, vacib olma şərtləri cam ola Məhfil namazlarından heç birində cemaat namazı şəriət deyil. Buradan fəqət yağış namazı istisna olur. Yağış namazını cemaat şəklində qılmaq şəriətə uyğundur. Cemaat namazı ən azı 2 nəfərlə düzəlir. Onlardan biri imam, Digər isə məmum olur. Məmum hatta qadın və ya uşaq olsa da belə. Ancaq cümə və bayram namazlarının cemaat şəklində qılınmasının səhih olması üçün orada 5 nəfər kişinin olması şərtlidir. Onlardan biri imam olacaq. Cemaat namazını asan şəkildə yerinə yetirmək mümkündür. Bu bir dəstə insanın müəyyən şərtlərə sahib olan şəxsin arxasında cemaat namazını niyyət etməklərindən ibarətdir. Cemaat namazında imam cemaatın şərtləri bunlardır. Birincisi, həddi buluğ olmalıdır. İkincisi, ağılı başında olmalıdır. Üçüncüsü, halalzadə olmalıdır. Dördüncüsü, mömin, yəni onun iki imam şiyəsi olmalıdır. Beşincisi, ədalətli olmalıdır. 6-cısı: kişi olmalıdır. Kişinin qadının arxasında namaz qılması icazəli deyil. Çünki qadının kişi üçün imamlıq etməsi səhih deyil. Qadın ancaq qadın üçün namazda imamlıq edə bilər. 7-ci: imamın qirayəti gərək düzgün olsun. 8-ci: imam üzərində şəhri cəza verilmiş kəs olmaya. Qeyd. Oturaq halda olanın ayaq üstə namaz qılan birisinə imamlıq etməsi icazəli deyil. Ancaq əksi icazəlidir. Yəni ayaq üstə olan oturaq halda olan birisinə imamlıq edə bilər. Necəki oturaq halda olan birisinin özü kimi birisinə imamlıq etməsi icazəlidir. İmam cemaatin ədaləti Biraz öncədə dedik ki, imam cəmaatın şərtlərindən biri budur ki, ədalətli olsun. İmam cəmaatın ədalətli olub olmadığını 3 yolla öyrənə bilərik. Birincisi, onunla şəxsən yoldaşlıq etmək və ünsiyyətdə olmaq yolu ilə bilmək. İkincisi, bəyyinə ilə, yəni iki ədalətli şəxsin şahadəti ilə həmin şəxslər desinlər ki, o ədalətli şəxsdir. Üçüncüsü gözəllik əftər etməsi və bunun insanlar arasında yayılması ilə insanda onun ədalətli olmasına xatircəmlik hasil olur. Cemaat namazının düzəlməsinin şərtləri. Cemaat namazının düzəlməsi üçün gərək bəzi işlərə riayət olunsun. Birincisi imamla məmun, həmçinin məmunların öz aralarında da pərdə və ya divar kimi fasilə olmasın. İkincisi İmamın durduğu yer Məmunun olduğu yerdən uca olmasın. Lakin İmamın durduğu yerin Məmunun durduğu yerdən aşağı olmasının bir əybi yoxdur. Üçüncüsü, Məmunlar arasında məsafə bir addımdan artıq olmasın. Dördüncüsü, Məmun imamın dayandığı yerdən qabağa keçməsin. Əksinə ondan arxada dayansın. Amma Məmun bir nəfər kişi olduqda imamın yanında daya bilər. Cemaat namazının niyyəti. Məsəl üçün niyyətin deyilişi budur. Məğrib namazını qılıram, məmun olaraq qurbətən ilallah. Cemaat namazı məmunun cemaat namazını niyyət etməsi ilə düzəlir. Hətta imamın bundan xəbəri olmasa və imamlığı niyyət etməmiş olsa belə, cemaat namazının qılınma şəkli niyyət etdikdən sonra imam namaza başladıqdan sonra bütün məmunlar namazlarına başlaya bilərlər. İmam Məmunun əvəzindən Fatiha və surənin oxunuşunu öz üzərinə götürür. Bu əsnada Məmun ya zikrlə məşğul olur, ya da ki sakit dayanır. Ancaq digər işləri Məmun özü oxuyacaq. Müxtəlif məsələlər. Gündəlik namazlarından birini qılmaq istəyən şəxs başqa namazı qılan birisinə iqtida edə bilər. İstər səslı və səssiz namazlar olsun, İstərsə də ədâ namazı ilə qəza namazı olsun. İstərsə də bütöv qılınan namazla qəsr namazı olsun. Məsəl üçün zühur namazı qılan birinin arxasında sən əsr namazını qıla bilərsən. Həmçinin işa namazı qılanın arxasında əsr namazının qəzasını qıla bilərsən. Qadınlara aid olan məsələlər Qadın namazda digər qadınlara imamlıq edə bilər. Lakin gərək sıranın mərkəzində onlarla bir yerdə diyansın və onlardan öndə diyanmasın qadınların cemaat namazında iştirak etməsinin eybi yoxdur. Lakin kişilərdən arxada dayanmalıdırlar və arada pərdənin olmasına ehtiyac yoxdur. Ancaq əgər kişilərlə eyni cərəyədə dururlarsa, o zaman pərdənin olması zəruridir. Qeyd: Bu açıqlamada dilənlərin hamısı bəzi fəqihlərin rəyinə uyğundur. Bu məsələdə hər bir mükəlləf Oz mərciəy təqlidən müraciət etməlidir.